بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، وصلى الله وسلم على نبينا محمد وعلى آله وصحبه ومن اهتدى بهديه واستنى بسنته إلى يوم الدين. أما بعد، إمام سفارين غذاء الألباب adlı kitabından bazı hisseleri okumaya devam edilir. Ve İmam Seferini bir fesilde emr bil ma'ruf ve nehy anil munker hakkında danışır. Ve ma'ruf deyildikde Allah Celle ve Aleyh'e itaat olarak ve hemçin ona ibadet ile yakınlaşma olarak ve şeriyetin teşvik ettiği insanlara yaxşılık olarak tanınan, bilinen her bir şeyi özünde şamil eden bir isimdir, bir addır. Ve hemçinin deyilmiştir ki, ma'ruf yani insanların tanıdığı, yani onlar arasında məruf olan insanların bildikleri bir şeydi. İnsanlar onu gördükdə onu inkar etmezler. Ve bir hadiste gelir ki, Ehlül ma'rufi fi dünya hum ehlül ma'rufi fil ahira. Hakikaten bu dünyada ma'ruf ehli, ahirette de ma'ruf ehlidirler. Ve buyurur ki, Men bezele ma'rufahu linnâsi fi dünya, âtâhullâhu cezâ'a ma'rufihi fil ahira. Ve kim öz yaxşılığını insanlara bu dünyada əta edersə, Allah Celle ve Aleyh ahirette onun yaxşılığının karşılığını verecek. Ve İbn Abbas'dan radıyallahu teala anhuma bu manada gelen bir rivayette nəql olunur ki, bu dünyada məruf ehli olan kimseler kıyamet günü Allah Teala'nın huzuruna getirilecekler. Ve onlar etdikleri yaxşılıqdan dolayı bağışlanacaklar. Ve onların həsənətleri de dolğun şekilde kalacak. Ve həmin insanlar günahları yaxşı işlerinden, yaxşı əməllərindən daha çok gelen kimselere öz həsənətlərini verəcəklər və həmin insanlar da bağışlanacaq və cənnətə daxil olacaqlar. Və bununla da həmin şəxslər həm bu dünyada, həm də ahirətdə o insanlara yaxşılıq etmiş olacaqlar. İmam İbn Muflih Əl-Ədəbul Kubra kitabında buyurur ki, Əl-əmru bil-mə'ruf və huvə kullu mə yu'məru bihi şər'an və nəhyu anil münkar və huvə kullu mə yunhə anhu şər'an. Əmr bil-mə'ruf şəriət yönündən əmr edilən her bir şeydir. Nehy anil münker ise, yani münker şeyleri qadağan etmək ise, şəriət yönündən qadağan edilən her bir şeydir. Və buyurur ki, Fardu aynin alə mən alimahu cəzmən və şəhədəhu və ərəfə mə yunkiru və ləm yəxaf səvtan və lə asa və lə əzə. Yaxşılığı əmr edib, pisliyi qadağan etmək her bir şəxsin üzərinə vacibdir. Və buna əsasən, əgər bir insan hansısa bir münkeri bilərsə, onu müşahidə edərsə, və inkar etdiyi şey barədə məlumatda olarsa və bununla yanaşı qamçıdan, əsadan və əziyyətdən qorxmazsa, bu halda onun yaxşılığı əmr edib pislikdən çəkindirməsi yaxud pisliyi qadağan etməsi vacib olacaq. Və bəzi alimlər əlavə edib buyurmuşlar ki, əgər insan yaxşılığı əmr edib pisliyi qadağan edəcəyi zaman münkər daha da artacaqsa və yaxud bərabər şəkildə qalacaqsa və yaxud insan öz canından ötürü öz əhlindən və həmçin malından ötürü fitnəyə məruz qalacağından qorxarsa, bu halda həmin şəxs yaxşılığa əmr edib pisliyi qadağan etməsini tərk edə bilər. Yəni, alimlər bu halda onun vacib olmadığını demişlər. İbn Əqil rahiməhullah tealə İrşad kitabının axırında buyurur ki, Min şurutil inkar ən yə'ləmə əv yəğlibə alə zannihi ənəhu la yufzi iləl məfsədə. Buyurur ki, inkar etmənin şərtlərindən İnkar edəcəyi zaman onun əməlinin məfsədətə, yəni fəsada gətirib çıxarmamasını bilməsi və yaxud da ki, qaləbətü zən olmasıdır. Və həmçinin buyurur ki, Min əzəmi mənafi'l İslam və əkədi qavaidil ədiyən əl-əmru bil-mə'ruf və nəhyü anil münkar və tənasuh. Buyurur ki, İslamın ən əzəmətli mənfəətlərindən və həmçinin ən möhkəm dayaqlarından əl-əmru bil-mə'ruf və nəhyü anil münkardır. Həmçinin müsəlmanların bir-birinə nəsihət etməsidir. Sonra buyurur ki, فَهَذَا أَشَقُّ مَا يَحْمِلُهُ الْمُكَلَّفِ Mükəlləfin öhdəsində daşıdığı ən məşəqqətli iş məhz budur. Yəni, insanlara yaxşılığı əmr edib, onlara pisliyi qadağan etməsidir. Buyurur ki, لِأَنَّهُ مَقَامُ الرُّسُلُ حَيْثُ يَنْقُلُ صَاحِبَهُ عَنِ الطِّبَاعِ وَتُنَفِّرُ مِنْهُ نُفُوسُ أَهْلِ الْلَذَّاتِ Çünki bu, peyğəmbərlərin məqamıdır. Və insan yaxşılığı əmr edib pislikdən çəkindirəcəyi zaman insanlar şübhəsiz ki, bunu xoş qarşılamayacaqlar. Və bu dünya ləzzətlərinə dalmış kimsələr bundan dolayı qəlblərində ikrah hissi duyacaqlar. Və təmqutuhu əhlül xəlaəti və həmçinin pozğun insanlar ona nifrət edəcəklər. Və huvə ihyəun lissunən və imətətun lilbidə. Amma əslində bu əməl
sünnələri dirçəltmək və bidətləri yoxa çıxarmaqdır. Və sonra buyurur ki, لَوْ سَكَتَ الْمَحْقُونَ وَنَتَقَ الْمُبْطِلُونَ لَتَعَوَّدَ النَّشْءُ مَا شَاهَدُوا وَأَنْكَرُوا مَا لَمْ يُشَاهِدُوا Əgər bir insan, yəni yaxşılığı əmr edib, pislikdən insanları çəkindirməyə çalışan insan əngəllənərsə və batil əhli danışarsa, bu halda gələcək nəsillər müşahidə etdikləri, yəni gördükləri şeylərə aludə olub ona öyrəşəcəklər və görmədikləri şeyləri hətta haqq olarsa belə inkar edəcəklər, yəni onu qəbul etməyəcəklər. Buyurur ki, فَمَتَى رَامَ الْمُتَدَيِّنُ اِحْيَاءَ سُنَّةٍ اَنْكَرَهَ النَّاسِ فَظَنُّوهَا بِدْعَةً Belə olan halda Allah Taalanın dinindən möhkəm tutunan bir şəxs hansısa bir sünnəni dirçəltmək istədikdə insanlar ona inkar edəcəklər və onun bidət olduğunu zənn edəcəklər. Və İbn Aqil buyurur ki, və biz bunu müşahidə etmişik və belə edən insanları bidətdə və həmçinin zəlalətdə və müxtəlif şeylərdə ittiham etmişlər. Və buyurur ki, فَالْبِدْعَةُ صَارَتْ مَعْلُوفًا وَالسُّنَنُ مُنْكَرَةً غَيْرُ مَعْرُوفًا Buyurur ki, artıq insanlar bidətlərə öyrəşmişlər, artıq onlar üçün o adi bir şeyə çevrilmişdir. Sünnətlər isə insanlar içində bilinməyən münkərlərə çevrilmişdir. فَيَحْتَاجُ الْآمِرُ النَّاهِ إِلَى مَزِيدِ صَبْرٍ وَتَسْلِيمٍ وَاِسْتِعَانَةٍ بِالْعَزِيزِ الْحَلِيمِ Bu səbəbdən insanlara əmr edib, onlara qadağan edən kimsə ziyadə səbrə və təslimiyyətə ehtiyaclıdır və həmçinin Allah Taaladan yardım diləməsinə ehtiyaclıdır. Və bir hədisdə gəlib ki, لَا يَنْبَغِي لِمُسْلِمٍ أَنْ يُذِلَّ نَفْسَهُ Müsəlmanın özünü alçaltması icazəli deyil və deyildi ki, كيف يذل نفسه insan özünü necə alçalda bilər qala yetarrad min albala ma la yutiq insan güc yetirməyəcəyə bəlalara özünü məruz qoyacağı zaman özünü alçaltmış olur ədəbül kubrada buyurur ki insan yaxşılığı əmr edib pisliyi qadağan edəcəyi zaman münkər artacaqsa bu zaman o insanın bunu tərk etməsi vacib olacaq va in tasavaya saqata al-inkar yani wujubuhu ancaq əgər münkər bərabər şəkildə olacağı zaman Bu halda inkar etməyin vacibliyi onun öhdəsindən düşəcək. Və sonra buyurur ki, qaləl imamu şeyxul İslam qaddəsəllahu ruha. Şeyxul İslam rahiməhullahu təala buyurur ki, əssabru alə ədəl xalq indəl əmri bil mə'rufi və nəhi ənil munkar illəm yüstəməl ləzimə əhədu əmrəyn. Əgər bir insan yaxşılığı əmr edib, pis işləri qadağan edəcəyi zaman insanların əziyyətindən səbr etməyəcəyi təqdirdə bu halda İki şeydən biri olacaq. İmmə təatilul əmri və nəhi və immə xusulu fitnətin və məfsədətin əzəmə min məfsədəti tərkil əmri və nəhi əv misliha əv qaribən minhə. Buyurur ki, insan bunu tərk edəcəyi zaman əmr və qadağa dayandırılacaq və yaxud da ki, tərk etdiyi əmr və qadağadan daha böyük bir məfsədət və fitnə ortaya gələcək və yaxud da onun mislində və yaxud da ona yaxın olacaq bir məfsədət fitnə ortaya gələcək. Buyurur ki, وَكِلَاهُمَ مَعْصِيَةٌ وَفَسَادٌ Bunun hər ikisi günah və fəsaddır. Allah Cəllə və Alə buyurur, وَأْمُرْ بِالْمَعْرُوفِ وَنْهَ عَنِ الْمُنْكَرِ وَاصْبِرْ عَلَى مَا أَصَابَكَ اِنَّ ذَٰلِكَ مِنْ عَزْمِ الْأُمُورِ Yaxşılığı əmr et və pisliyi qadağan et və sənin başına gələnlərə səbr et. Həqiqətən də bu, işlərin ən əzimətli olanlarındandır. Və İbn Teymiyyə buyurur ki, فَمَنْ أَمَرَ وَلَمْ يَصْبِرْ او صبر ولم يأمر او لم يأمر ولم يصبر حصل من هذه الاقسام الثلاثه مفسده فاجل bir insan əmr edib səbr etməzsə və yaxud səbr edib əmr etməzsə və yaxud da ki nə əmr edib nə səbr etməzsə bu 3 qismdən məfsədət hasil olacaq və innama salahu fi an ya'mura və yasbir İslah isə, yəni doğru olan, insanların mənafəyi olan şey isə insanın əmr etməsi və buna səbr etməsidir. Vəlhamdülillahi rabbil aləmin.